Salam əziz xanımlar, yenə də Lənkəranda müayinələrimiz davam edir. 36 yaşında uşaqlıq boyunda eroziyası var, belə deyək, ektopiyası. Yandırırıq bunu, bəzən soruşurlar ki, doktor yandırmaq lazımdır mı, deyil mi? Xanıma çox böyük sahəni əhatə edir ektopiya, həm də əlamət verirdi. Dayanmadan aparılmış müalicələrə baxmayaraq, axıntısı kəsmirdi. Ona görə o əlamətləri aradan qaldırmaq üçün eroziyanı yandırmaq qərarı almışıq. Təbii ki, bir onkoloq kimi pap testimizi elədik, smir cavabı normal gəldi və ondan sonra bu prosedurun aparılmasını icra edirik, deyək. Düşünürəm ki, bu xanımda da effekt çox yaxşı olacaq. 2 ay özünü qoruyacaq, ağrış götürməyəcək, biz bunu hər dəfə edirik. Az miqdarda qan qosulu ifrazatlar gələ bilər. 2 ayın tamamında müayinə zamanı yandırılan sahənin yerinə baxılır. Hər şey normaldırsa, bizim onlara təyin elədiyimiz qadağalar aradan qalxır. Hər kəsə sağlam olmaq arzu edirəm. Salam əziz xanımlarımız, 21 yaşında bir cavan qızımızdır. Müayinəyə müraciət edib, vulva dərisində və aralıq nahiyyəsinin dərisində kandilomatoz təftilərlə bizə müraciət edib. Bizim əsasən bu kandilomalar Bakıda ya mərkəzə, yəni yandırılıb bir dəfə. Lakin xəstədə residiv verib, belə deyək, təkrarlanıb. Ona görə tezdən onkoloq müayinəsinə müraciət ediblər. Və onu da deyildiyim ki, pasiyentdə heç bir histoloji müayinə aparılmayıb. Yəni, yandırılan zamanı həmin törəmələrin histoloji müayinəsi əkilməsi aparılmayıb. Biz Lənkəranda həmin törəmələri götürdük. Histoloji müayinə aparılacaq. Kalkulyasiyanı bu dəqiqə icra edirik. Daha sonra isə xanımıza peyvənd məsləhət biləcəyik. Salam əziz izləyicilərimiz, Lənkəran şəhərində müayinələrimiz davam edir. Pap testlərimizi götürürük, gedirdik. Smir testləri önəmlidir. 50 yaşında bir xanımı müayinə edirik və müayinə zamanı uşaqlıq boynunda eroziv sahə aşkar olunur, belə deyək, ektopiya. Pap test götürürük xanımdan və ultrason müayinəsində endometrial polip aşkar olunur. 3 ayda artıq aybaşı görmür, aybaşı görmədiyi müddətdə qarının alt hissəsində ağrılarım var deyir. 50 yaşında bir qadında endometrial hiperplaziya və yaxud da endometrial polip varsa, baxmayaraq ki, poliplər xoş xasiyyəli törəmələrdirlər, amma onların götürülüb biopsiyaya göndərilməsi önəmlidir. Uşaqlıq boyundan simir testlərinin aparılması önəmlidir, biz bunu hər dəfə deyirik. Regionlardan mərkəzə müraciət edə bilməyən müəyyən səbəblərdən xanımlarımız var. Gəlirik, Lənkəran əhalisini sevirəm. Hər kəsə sağlam olmaq arzu edirəm.